Azərbaycan polisinin yaranmasının 103-cü il dönümü münasibətilə Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazov və Nazirliyin rəhbər heyəti Fəxri Xiyabanda Ulu Öndər Heydər Əliyevin abidəsi önünə gül dəstələri düzüblər. Həmçinin görkəmli oftalmoloq alim akademik Zərfə xanım Əliyevanın məzarını Daha sonra isə Şəhidlər Xiyabanını ziyarət ediblər. Sonra Daxili İşlər Nazirliyinin Polis Akademiyasında Polis Gününə və 2020-2021-ci tədris ilinin buraxılışına həsr olunan tədbir keçirilib. Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazov Azərbaycan polisinin keçdiyi şərəfli inkişaf yolundan, xüsusən də Ulu Öndər Heydər Əliyevin Respublikamıza rəhbərlik etdiyi dövrlərdə peşəkar kadrların hazırlanmasından, bugün isə Azərbaycan Prezidenti İlham Əliyevin başçılığı ilə Daxili İşlər orqanlarında həyata keçirilən islahatlardan, struktur dəyişikliyindən və xidmət şəraitinin yaxşılaşdırılmasından danışıb. Nazir bildirib ki, son 18 ildə 22 mindən çox cinayətkar qrup və dəstə zərərsizləşdirilib. Əllərdə qanunsuz saxlanılan 17 minə yaxın odlu silah yığılıb və onun tətbiqi ilə törədilən hüquqa zidd əməllərin sayı xeyli azalıb. Cinayətlərin orta hesabla 84%-nin açılması təmin olunub. Axtarışda olan 58 mindən çox təqsirləndirilən şəxs tutulub. Qanunsuz dövriyədən 13 tona yaxın narkotik vasitə çıxarılıb. Respublikada əhalinin hər 100 min nəfərinə düşən cinayətlərin sayı bu gün də əksər dünya ölkələri ilə müqayisədə xeyli azdır. Vilayət Eyvazov ölkə başçısının bu peşə bayramı ərəfəsində 26 əməkdaşın dövlət mükafatları ilə təltif edildiyini, 4 rəhbər vəzifəli əməkdaşa ali xüsusi rütbə verildiyini xatırladaraq, bunu cənab prezidentin şəxsi heyətə göstərdiyi diqqət və qayğısı kimi dəyərləndirib. Daxili İşlər Naziri Polis Akademiyasını fərqlənmə ilə bitirən 4 məzuna diplom və polis baş leytenantı xüsusi rütbələrinin pagonlarını təqdim edib. Daha sonra döyüş bayrağı 4-cü kurs müdavimlərinə təhvil verilib. Müdavimlər Azərbaycan polisi marşını ifa ediblər.